Salam əzizləyicilər, hər kəs xoş gördük. 13 may 2024-cü il, gördüyünüz bu yanı balalı düğə mal satılır. Mal sahim dediyinə görə ikinci qarına təzə doğub. Altındakı bala gördüyünüz kimi erkəkdir. Gün ərzində səhər axşam 2 evniyə 10-12 litr arası süd verir mal sahim dediyinə görə. Buyurub baxa bilərsiniz, cavan düğədir. Qiymətin 2650 manata deyir. Real alıcı olsa təbii ki aşağı yeri var. Hər kəsdən xahiş edirəm, real alıcılar əlaqə saxlasın. Deməli, mal sahim dediyinə görə ikinci qarına təzə doğub. Altındakı bala gördüyünüz kimi erkəkdir. Gün ərzində səhər axşam 12 litr, 10-12 litr arası süd verir.